Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi ötən il aparıcı Lalə Azərtaşın dayısı dünyasını dəyişmişdi. Bir az xəbər verir ki, aparıcı sosial media hesabında dayısının məzarı üstündən fotolar paylaşar. Hər kəs bu dünyaya gəldiyi kimi bu dünyadan mütləqi köç edəcək. Fərq kim özü adını necə xatırlanması üçün nə qədər doğru yaşayıb yaşamayacağındadır. Bu qədər doğru yaşadığını bilmirdim dayı. Bir ötür. Tez və çətin keçən. İstərdim Ağdama geri döndüyümüzü, yeni nəvənin dünyaya gələcəyini və baş verən bəzi prosesləri görəsən, yenə bir yerdə durmayıb civə kimi elə hərəkət edəsən. Amma qismət. Yəqin ki, ruhun görür, hiss edir, sevinir deyə bildirib.